Hər vaxtınız xeyir dostlar. Jenkins mövzusunu davam edirik. Bugün Jenkins servisini belə deyək də HTTPS protokolu arxasına alacaq. Bu əslində sadə bir mövzudur. Çox zaman ayırmaq istəməzdim. Amma həm də vacibdir. Çünki Jenkins servis çalışarkən özündə çoxlu sensitiv məlumatlar saxlayır və biz administrator olaraq əmin olmalıyıq ki, bizim Jenkins ilə məlumat mübadiləmiz təhlükəsizdir. Linux-da çalışan servislər 1.1024-cü portlar arasında çalışan servislərin müəyyən privilegiyaları olmalıdır sistemdə. Bizim qurduğumuz Jenkins isə 80.80-ci portunda çalışır. Bu o deməkdir ki, onun çalışdığı Jenkins user-ı sistemdə Jenkins adlı user hesabı da var. Bəli. Bu adi user hesabıdır və onun heç bir privilegiyası yoxdur. Biz HTTP portunu, HTTPS portunu müxtəlif üsullarla aktivasiya edə bilərik. Bu üsullardan biri də Jenkins'in config failini dəyişməkdir. Amma bu zaman biz həmin sistemdə olan Jenkins userına müəyyən yüksək privilegiyalar verəcəyik. Biz isə bunu etmək istəmirik. Digər üsul ondan ibarətdir ki, biz reverse proxy funksionalını istifadə edə bilərik. Jenkins bir neçə reverse proxy servisini dəstəkləyir. Bunlardan biri də Nginx-dir. Biz Nginx istifadə edəcəyik. Jenkins'in öz saytında dəstəklənən reverse proxylərin siyahısı var. Gördüyünüz kimi burada Apache, Squid, Haproxy, EES və s. Servislər var. Siz əgər Jenkins'i belə deyək də Windows server üzərində çalışdırırsınızsa, o zaman EES istifadə edə bilərsiniz misal üçün. Və yaxud da Windows üçün nəzərdə tutulmuş Nginx-i istifadə edə bilərsiniz yenə də. Bu videoda biz Nginx-i istifadə edəcəyik. Gəlin başlayaq. Qısaca olaraq onu demək istərdim ki, yəni Nginx bizdə duracaq Jenkins'in qarşısında təsəvvür edin. 80 və 443-cü porta daxil olan trafiki capture edəcək və göndərəcək server daxilində loopback interfeysinin 80-80-ci portuna. Biz həmçinin Jenkins üçün 80-80-ci portda loopback interfeysi saxlamaq şərti ilə digər interfeysləri söndürəcək və serverimizə 80-80-ci portda xarici trafik artıq daxil ola bilməyəcək. Gəlin başlayaq. Mən həmişəki kimi öz notlarımı almışam. Bu notlar üzərindən davam edəcəm. Məndə hal-hazırda Firewall D sönülüdür. Təbii ki, prod ortamda Firewall-ı enable edib, oradan 443 və 80-ci portu HTTP və HTTPS protokoluna exclude edəcək. Gördüyümüz komanda ilə mən yerləşdiyim direktoriyada cert adında direktoriya yaradıram və onun içində keçirəm. Gördüyümüz domain.cnf faylını yaradıram. Bu fayl bizə sertifikat generasiya eləmək üçün lazım olacaq. Mən contoso.com domeni istifadə edirəm və bu domen üçün mən GoDaddy və yaxud da başqa third party certificate authority-lərdən sertifikat ala bilmirəm. Onun üçün mən özüm üçün serverdə self-signed sertifikat generasiya edirəm 10 illik müddətinə. Ona subject alternate name sətri əlavə edirəm. Həmin subject alternate name-də də ki, öz Jenkins serverimin FQDN ünvanını qeyd edirəm. Digər atributları da siz özünüz üçün uyğunlaşdırıb sertifikatı generasiya edə bilərsiniz. Gördüyümüz bu faylın mətnini kopyalayıram. Paste edirəm yaratdığımız fayla. Düzgün paste olmur. Burada bir sətir qaldı yuxarıda. OK, sətri silirik və faylı yaradırıq. Gördüyümüz kimi DNS1 aliası bizim Jenkins'in FQDN-idir. Faylı save edib çıxırıq. Növbətdə OpenSSL komandası ilə biz sertifikat faylı generasiya edirik. Əgər yerləşdiyimiz direktoriyaya baxsaq, burada hal-hazırda sertifikatlar yoxdur. Və sertifikatı generasiya edib yoxluyuruq. 2 ədəd fayl yaranır. CRT bu sertifikat faylı, key isə bizim private key-imizdir. Növbəti komanda ilə biz Nginx-i qura bilməyimiz üçün Apple Release repozitoriyasını install edirik. Məndə hal-hazırda Apple already installed-dir.
Bu barədə xəbərdarlıq alacağım dedim. Gördüyümüz kimi Apple Release artık quraşdırılıb və ondan sonra Nginx'i install edirik. Budur dostlar, Nginx install edildi, lakin hələ ki onu start eləmirik. Növbəti komandamızla biz Nginx'in config direktoriyasında bir SSL adlı direktoriya yaradırıq və yaratdığımız sertifikat faylını, iki ədəd sertifikat faylı həmin direktoriyaya köçürürük. CD komandası ilə direktoriya keçid edib yoxlayırıq ki, sertifikat faylları yerlərindədir. Növbəti bu optionaldır. Siz bunu etməyə də bilərsiniz. Config faylda faylların adlarını qeyd edə bilərsiniz. Sadəcə bu belə deyək də bir best practice olaraq davam edir. Sertifikat faylları 2 ədəd simvolik link yaradırıq və simvolik linklər bizə config faylları dəyişikliyi etməməyə imkan verir. Həmçinin bizdən sonra gələcək adminlər başa düşəcəklər ki, misal üçün config faylda əgər bu direktoriyada simvolik link varsa, o demək hansısa config faylda yazılıb artıq. Yazılıbsa biz sadəcə sertifikatları yeni sertifikatları köhnəsi ilə əvəz edib config faylda heç bir dəyişiklik eləməyəcək. Ondan sonra Nginx üçün Jenkins.conf adlı bir fayl yaradırıq və gördüyümüz bu 2.2 faylını həmin yaratdığımız fayla paste edirik. Və bu fayl haqqında, mətnin haqqında biraz məlumat vermək istərdim. Gördüyünüz bu return sətrində bizdə nə baş verir? 80-ci porta daxil olan bütün trafik belə deyə də FQTT-nin qarşısına S əlavə olunur. Misal üçün http jenkins.com jenkins.com belə deyə də ünvanı daxil olunursa, o avtomatik redirect olunur HTTPS üzərinə. Növbəti sətirlərdə biz yenə də qeyd edirik ki, həmçinin HTTPS portunda biz jenkins.com domenindən qulaq asırıq. Sertifikat olaraq bu iki faylı istifadə edirik. Gördüyünüz kimi burada simvolik linklərə yönləndirilir, istinad olunur. Növbəti sətirlərdə biz HTTPS protokolunu tune edirik. Burada TLS-in 1.2, 1.3 versiyalarını göstəririk və Chypersuit-ləri də göstəririk və hətta TLS 1.2-ni artıq silmək olar. Demək olar ki, bütün müasir browserlar artıq 1.3 ilə çalışırlar. Log faylının yerini qeyd edirik. Həmçinin növbəti və gördüyünüz bu sətirlərdə isə artıq daxil olan trafikin loopback interfeysinin 80-80-ci portuna yönləndirilməsi baş verir. Faylı save edirik, çıxırıq. Və Nginx-i start edirik. Nginx-i start edirik. Həmçinin enable edib statusuna baxıq. Hər şey qaydasındadır. Artıq bu mərhələdə bizdə nə baş verməlidir? Bizdə server belə deyək də http://jenkins.com ünvanına daxil olarkən HTTPS üzərinə redirect baş verməlidir və sertifikat xətası almalıyıq. Budur. Redirect baş verdi, sertifikat xətası aldıq. Gördüyümüz kimi biz artıq 80-80-ci portu yazmadı. Gəlin sertifikatı tez import eləyək sistemə ki, növbəti videolarımızda xəta ilə qarşılaşmayaq. Gəlin bu faylı redaktor replace eləyəm. OK deyək. Və onu Trusted Root Certificate Authority-yə import edirəm. Məndə burada var. Bunu silirəm və yeni sertifikatı import edirəm.
Finish deyirəm. Okey, okey. Gəlin. Yenidən açaq. HTTP Jenkins.contoso.com. Və budur. Heç bir sertifikat xatası almadıq. Sertifikatı yoxlasaq. Görürük ki, hər şey yaşılıdır. Gözəl. 10 illik sertifikat verilib və Subject Alternate Name sətri yerindədir. Amma bizdə digər bir problem davam edir. Biz əgər belə deyək də Jenkins serverə kənardan 80-80-ci portla müraciət eləsək, yenə də serverə düşürük. Bu artıq unencrypted trafik olduğuna görə təhlükəli sayılır. Məqsədimiz artıq bunu blok eləməkdir. Blok eləmək üçün gördüyünüz fayl redakt edirik. Bu Jenkins Zimmon'un servis faylıdır. Axtarış edirik gördüyünüz bu listen adres sətrini. Həmin sətri kopyalayırıq. Komenti silirik və bərabər işarəsindən dərhal sonra 127.0.0.1 yazırıq. Yəni bu zaman biz nə deyirik? Nə edirik? Biz Jenkins servisinə belə deyək də göstəriş veririk ki, sən daxil olan trafiki yalnız loopback interfeysdə qulaq as. Digər interfeyslərdə, yəni digər IP ünvanlarına gələn trafiki artıq qulaq asmırsan. Save deyirik. Demonu reload edirik. Jenkins'i restart edirik. Jenkins servisi restart oldu. Gəlir yoxlayaq. Refresh düyməsini sıxırıq. Artıq Jenkins 80-80-ci portda çalışmır. Amma F5 deyər isə HTTPS üzərindən hələ də çalışmağa davam edir. Gəlin sistemə daxil olaq. Sistemə daxil olduqdan sonra Manage Jenkins səhifəsinə keçdikdə bizdə xəbərdarlıq çıxacaq. Və bizə məlumat verilir ki, bizim reverse proxy-mizdə problem var. Əslində bu problem deyil. Yadınıza keçən videonun sonunda biz Jenkins servisini install edərkən Jenkins bizdən öz URL-ını soruşmuşdu. Jenkins bu URL-ı müəyyən belə deyək də tasklarda istifadə edir özü özünü tanımaq üçün. Biz həmin URL-ı dəyişməliyik. Yəni Jenkins hal-hazırda görür ki, o URL-ə müraciət elədikdə ona cavab gəlmir. Həmin URL-də gördüyümüz bu sətirdə qeyd olunub. Server artıq 80-80-ci portda qulaq asmır öz-özünə. Ona görə də bu portu silirik və HTTP protokolunu çevirib edirik HTTPS. Save deyirik və qayıdırıq Manage Jenkins. Görürük ki, xəbərdarlıq itdi. Dostlar, Jenkins'in HTTPS protokolu arxasına yerləşdirilməsi haqqında bu qədər. Jenkins serveri prod ortama almamışdan öncə mütləq bu addımı yerinə yetirin ki, gələcəkdə təhlükəsizlik problemləri ilə qarşılaşmayasınız. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər.